وَمَا أَرْسَلْنَا مِن قَبْلِكَ إِلَّا رِجَالًا نُوحِي إِلَيْهِمْ فَاسْأَلُوا أَهْلَ الذِّكْرِ إِن كُنتُمْ لَا تَعْلَمُونَ بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسول الله محمد وعلى آله وصحبه أجمعين أما بعد إن شاء الله الله سبحانه وتعالى الحمد لله إن شاء الله سبحانه وتعالى bizi müvaffak edip ki biz Müslüman kimi yaşayalım. Bu bizim Allah'a ver, Allah'ın bize verdiği en büyük nimettir. İslam nimeti. Ve biz her birimiz bacardığımız kadar, öz seyrelerimizin bacardığı kadarında Allah'a şükretmeye çalışmalıyız. Bu nimetin karşılığını vermeye çalışmalıyız. Lakin İslam nimeti bir nimet olduğu kadar da o kadar ehemmiyetlidir. Yani İslam nimeti elə də asan saxlanması, qorunması bir nimət deyil. Yəni, biz, hər bir insan bu niməti qorumaq üçün çalışmalıdır. Yəni, səy göstərməlidir, cəhd etməlidir ki, bu niməti qoruyub saxlasın əlində. Yəni, bu, ondan uzaqlaşmasın. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem İslamın o, insana təsir etdiyini, necə təsir etdiyini buyurur ki, hədisdə buyurur ki, insanın bədənində bir ət parçası var. Əgər o islah olunarsa, bütün cəsəd islah olunar. Əgər o körlanarsa, bütün cəsəd körlanar. Həmin o ət parçası qəlbdir. İnsanın ürəyidir. Yəni, insanın qəlbidir. Və bu hədisdə Peyğəmbər s.ə.v. İslamın qəlbə verdiyi tərbiyəni önəmini qeyd edir. Yəni, əgər bir insan müsəlmandırsa, o İslamda öz qəlbini islah edərsə, düzəldərsə, onun bütün həyatı İslam üçün düzələr. Yox, əgər o qəlbini körləyərsə, qəlbinə diqqət yetirməzsə, qəlbinə tərbiyə verməzsə, onun bütün İslam həyatı körlənər. Və bugünkü gündə müsəlmanların yaşadığı ən böyük problem də budur. Yəni, müsəlmanlar adətən zahirinə və ya zahiri ibadətlərə əhəmiyyət verirlər, lakin daxilə, qəlbə əhəmiyyət vermirlər. Və bir insan digər bir insanı yalnız zahirinə görə qiymətləndirir. Və bu insanlarda artıq bir meyara çevrilir. Yəni, bir insan başqa bir insanı baxar zahirinə, ona o cür də dəyər verir. Lakin onun əxlaqına, onun davranışına, ədəbinə, oturuşuna, duruşuna belə şeylər fikir vermir. Yəni, önəm vermir. Buna önəm verilmədikcə, bu artıq cəmiyyətdə, müsəlman bir cəmiyyətdə həmin o qəlbin tərbiyəsinin, qəlbin o ədəb ərkanına uyğunlaşdırılmasına və s. bu kimi hallara 3-cü, 4-cü, bəlkə də 10-cu pillədə yer verilir və əhəmiyyətsiz görsənir. Ona görə bizim övladlarımız, birinci özümüz və gələcəkdə övladlarımız və s. onlar islah olunması üçün biz gərək bu məsələni çox qaparlar. Çox əhəmiyyətini qeyd edək ki, bizim gələcək nəsillərimiz özümüzlə qarşı qəlblərimizi islah etməyə müvəffəq olaq. Çünki Peyğəmbər s. buyurur ki, qəlb düzəlməsə, islah olunmasa, o insan da yəni islah olunan deyil. Yəni, nə qədər insan namaz qılsa belə, əgər qəlbini islah edəməsə, qəlbini düzəltməsə, o insanın etdiyi ibadətin bir faydası olmayacaq. Və bu da görsənir. Məsələn, abid insanlar olub, yəni savadsız olub, elmsiz olub, ancaq Allah ibadət edib. Məsələn, oxuyub qadınların aid olan əhkəmi ayələrini oxuyub və ya adi bir əhkəm ayəsini oxuyub. Başlayır ağlamağa. Amma halbuki o ayədə insana ağlayacaq heç bir şey yoxdur. O sadəcə oxuyur, ağlayır sadəcə. Amma niyə ağlayır, nə üçün ağlayır, özü də bilmir. Niyə görə? Çünki qəlb islah olunmayıb. Və ya götürək başqa bir misal. İnsan var ki, başqa bir insana yaxınlaşır. Onu deyirsən, niyə belə giyinmirsən? Amma halbuki ola bilər, onu sən yalan da danışır. Əyin işlər də görür və başqa davranışlarında səhvləri yol verir, hansı ki, onlar daha əhəmiyyətlidir o geyimlə. Yəni, birinci o davranışları, o haramları, o daha önəmli, hansı ki, qəlb ilə bağlıdır, onlar düzəltmək lazımdır. Sonra isə 3-cü, 4-cü, 5-ci və ya 10-cu pilləli məsələlərə müdaxilə etmək lazımdır. Və başqa hədisdə Peyğəmbər s.ə.v. buyurub ki, təqva buradadır və əli ilə sinəsinə işarə edib ki, təqva buradadır. Yəni, insanın təqvası onun qəlbindədir. Yəni, əməlində, geyimində, keçimində, zahirində deyil. İnsanın təqvası onun qəlbindədir. Yəni, qəlbi islah olunarsa, qəlbi düzələrsə, o nədir? O təqva mənbəyi hesab olunar.
Ehl-i Sünnet ve Cemaat'ın itikadına göre iman, biz iman dedik de, iman itikaddır. İtikad hemçinin söz ve əməldən ibarətdir. Yani itikad, kalbi itikad edilməlidir. Sözde deyilməlidir, əməldir göstərilməlidir. İtikadda, kalbdə olan itikad imanın əsasıdır. Yani imanın kökü, elə bir ki, birinci cücərtisi kalbdə olan itikaddan başlayır. Çünki insan kalbində itikad edilməsə, dildə desə və əməldə göstərsə, bu münafiqlik olacaq. Yəni, ikiyüzlülük olacaq. Çünki içəridə yoxdur, zahirdə özünü göstərir ki, güya bu, həqiqətən mömindir. Amma əgər bu qəlbdən gəlirsə və bunu əməlində və sözündə ifadə edirsə, artıq nədir? Bu imandır. Demək ki, imanın əsasını qəlb təşkil edir. Yəni, qəlb, iman birinci qəlbdə cürür. Ona görə Peyğəmbər s.ə.v. buyurur ki, qəlbi islah etmək lazım ki, bütün cəsəd islah olunsun. Və iman deyəndə biz sadəcə imanın 6 şərtini nəzərdə tutmuruq. İmanın 6 şərti və onlarla bağlı olan bütün məsələlər. Yəni, məsələn, əgər biz desək ki, məsələn, mələklərə iman gətirmək. Biz mələklərə necə iman gətiririk? İman gətiririk ki, Allahın yaratdığı məxluqatdır və onlar hərəsi öz işi ilə məşğuldur. Hansı ki, Allah onlara iş verib, vəzifə verir, o vəzifəni yerinə yetirirlər. Həmin vəzifələrdən biri də insanların əməllərinin yazılmasıdır. Əgər sən bilirsən ki, sənin əməllərinin etdiyinin hamısı yazılır, demək bu nədir? Bu sənin islah olunmağına səbəb olunmalıdır. Yəni o imanın 6 şərti və onunla bağlı bütün məsələləri araşdırsan görərsən ki, hamısı gəlir, hərəsi bir imanın əsasına bağlanır, ondan köklənir. Ona görə qəlbin etiqadı imanın əsasıdır. Yəni əsas qəlbin etiqad etməkdir birinci adım olaraq. Dilin isə ifadəsi olmalıdır. Dilin ifadəsi olmalıdır imana görə. Yəni, əgər bir insan, məsələn, etiqad edir ki, qəlbində var ki, yalan danışmaq olmaz və onun dili də yalan danışmamalıdır. Əgər bunlar üst-üstə düşmürsə, demək ki, hansındasa natarazlıq var və ya haradasa o insanda böyük bir yanlışlıq vardır. Həmçinin də əməllər. Yəni, o qəlbdə olan etiqaddan əməl irəli gəlməlidir. Əgər o etiqaddan əməl irəli gəlmirsə və əməl səmərə vermirsə, demək ki, orada hansısa bir natarazlıq vardır. Ona görə biz baxsaq qəlbə, görər ki, əməllər bir neçə yerə bölünür. Var zahir əməllər, var daxili əməllər. Daxili əməllərə qəlb əməllər deyilir və ya qəlbi əməllər, yəni qəlblə bağlı olan əməllər. Zahir əməllər isə zahirlə bağlı olan. Məsələn, namaz belə zahirlə bağlı əməldir. Amma məsələn, birbaşa qəlblə bağlı olan əməllər var, məsələn, onlar adlanır qəlb əməlləri. Məsələn, təvəkkül, Allahdan qorxu, ümid, təqva və s. bu kimi hansı ki, insanın qəlbindən keçən əməllərdir. Həmçinin o həyəcan hissləri və s. və s. bu kimi, bunlar hamısı nədir? Bunlar hamısı qəlb əməllərindən hesab olunur. Yəni, qəlb əməlləri dedikdə bunlar nəzərdə tutulur və bizim islah eləməyə çalışmağımız o qəlb əməlləri dedikdə həmin o əməllər nəzərdə tutulur. Yəni, məsələn, Allah Tala buyurur ki, Əsr surəsində adlanan Sultan Rəcəm, həqiqətən insan xəsarət içindədir. Yalnız o kəslərdən başqa ki, onlar iman gətirib, salih əməllər görüblər, səbri və haqqı və səbri tövsiyə edərlər. Burada Allah Subhanahu Taala deyir ki, səbri tövsiyə etmək insanı xəsarətdən çıxarır. Yəni, əks məfhumu odur ki, o insanlar ki, bir-birlərinə səbri tövsiyə edirlər, o insanlar xəsarətdən, yəni ucuzmaqdan, dünyada məğlubiyyətdən xilas ola bilərlər. Həmin o Allahın önəm verdiyi, əhəmiyyət verdiyi o səbir qəlb əməlidir. Səbir qəlb əməlidir. Yəni, qəlb əməllərindən biridir, daha doğrusu. Səbir qəlb əməllərindən biridir. Və insan çalışıb o birinci dediyimiz kimi qəlbini islah etməyə müvəffəq olmalıdır. Çünki əgər qəlb islah olunarsa, yəni əgər bir insan namaz qılırsa, lakin qəlbini islah eləməyib. Məsələn, namaz qılır, baxır qonşusu qılır, dostu qılır, atası qılır, anası qılır, qardaşı qılır və s. O da namaz qılır. Yəni və utanır namaz qılmamağa. Ki, evdə arvada namaz qılır, bu namaz qılmır və uşağı qılır, bu qılmır, utanır o da qılır namaz. Amma namazda
yəqinlik olmur. Yəni fikri daha yayınır, fikri dağınıq olur vəsələ vəsələ. Yəni fikrini namaza tam formada cəmləşdirə bilmir. Niyə görə? Çünki qəlbdə boşluq var. Qəlbdə boşluq var. Qəlbdə o yəqinlik hissləri zəifdir. Əgər insan qəlbini islah edərsə, artıq görəsən namazından da faydalanar. Elə bir ki, qəlbi islah eləmək o su mənbəyi tapmış bir ağac kimidir. Əgər 10 dana ağac əkilibsə, onlara su verilmirsə, görürsən 10 dana ağacdan biri yaşıl qalır həmişə. Niyə görür? Çünki o su mənbəyi tapıb yerin altında, oradan qidalanır. Sulamasan da qurumur. Qəlbin islahı da elədir. O qəlb ki, islah olunar, o həmin o ağacın timsalındadır. Və qəlb əməllərinin, qəlbin gözəl əməllərinin əksi isə qəlb xəstəlikləridir. Yəni, məsələn, götürək, yəqinlik, onun əksi şübhə. Yəqinlik qəlbin əməllərindən sayılır. Şübhə isə qəlbin xəstəliklərindən sayılır. Və ya götürək, səbir və qəzəb. Qəzəb qəlb xəstəliklərindən sayılır. Yəqinlik isə, səbir isə, daha doğrusu, qəlbin əməllərindən sayılır. Demək, qəlb əməllərinin əksi qəlb xəstəlikləridir. Yəni, qəlb əməlləri müsbət, qəlb xəstəlikləri isə mənfi təsvir olunur. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, qəlbin əhəmiyyəti haqqında peyğəmbər buyurur və qəlb necə xəstələnir deyə. Peyğəmbər buyurur ki, bəndə bir günah etdikdə qəlbində qara nöqtə bir iz salar. Yəni, bir günah eləyir insan, həmin o günah onun qəlbində bir qara nöqtə qoyur. Qara nöqtə qoyur. Tövbə edib günahdan əl çəkərsə, yəni bəndə o həmin etdiyi günahdan tövbə edir, o günahdan əl çəkirsə və Allahdan bağışlanma diləyirsə, həmin o qara nöqtə təmizlənər. Yəni, qəlbi təmizlənər o günahdan. Əgər günahı davamlı edərsə, yəni günahdan əl çəkmir, tövbə eləmir. Qara nöqtə çoxalıb qəlbini örtər. Yəni, bir günahla insan bütün qəlbini qaralda bilər. Əgər o insan o günahdan çəkinmirsə, bu, uca Allahın Quranda söylədiyi qaplama mənasındadır. O, Mutaffin surəsində kəllə bədran alə qulubihim, yəni orada həmin o ayədə deyirəm ki, onların qəlblərinin üzərində ran salınmışdır. Həmin o ran təfsir olunur ki, bu hədislə. Peyğəmbər sizəm deyir ki, həmin o ayədə deyilən o qəlblərin qapanması bu deməkdir. Yəni, onlar o qədər tərəzzü aldadırlar ki, bu günahdan tövbə edə bilmirlər. O qədər tərəzzü aldadırlar ki, artıq onların qəlblərin olmuşdur, daşı dönmüşdür, möhürlənmişdir, qapqara olmuşdur. Niyə görə? Çünki günahı davamiyyətli sevinə-sevinə yerinə getirirdilər. Bu, rəvayət-i səhidə Tirmizi rəvayət edib. Həmsinin başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, fitnələr qəlblərə həsir toxumları kimi dənə-dənə gələcəkdir. Yəni, həsir ki var, o qamışdan toxuyurlar. Həmin həsiri bilirsiniz ki, əllə toxuyurlar və dənə-dənə toxuyurlar. Yəni, qamışları bir-bir alırlar, o iplərin arasını keçirirlər, yəni dənə-dənə o həsiri toxuyurlar. Bu fitnəni qəbul edən qəlbə bir qara nöqtə vururlar. Yəni, fitnələr çox gəlir insanın üzərinə. Elə bir axın kimi gəlir. O insan ki, o fitnələri qəbul edir, o artıq o həmin o qəbul etməyi onun qəlbində qara nöqtə salır. Deyib ki, bir iz salır. Kim qəbul etməzsə, qəlbinə bir ağ nöqtə vururlar. O insan ki, üzərinə gələn fitnələrdən qorunar, onlara düşməzsə, onun qəlbində ağ nöqtə olar. Yəni, qəlbi irəli gedər. Beləliklə, iki qəlb hasıl olar. Biri ağ abbaq, hamar, daş kimi. Yəni, biri qəlbi, hansı ki, o şeyləri qəbul eləmədi, fitnələri qəbul eləmədi, o hamar, ağabbaq bir daş kimi olar. Yəni, heç bir ləşə olmaz. Göylər və yer durduqca ona heç bir fitnə zərər verə bilməz. Əgər qəlb, Peyğəmbər sallallahu əleyhi və səlləm təsəvvür edir ki, əgər o qəlb həmin o hamar daş kimi, ağabbaq olarsa, nə qədər ki, göylər və yerlər durub, o qəlbi heç bir zərər toxunmaz. Çünki nədir? Qorunmuş formadadır. Digər isə qapqara, baş ayaq dayanmış qab kimi olar. Yəni, o, öbürü qəlb isə bir şey tərsində dayanmış bir şeydir.
ne yaxşını yaxşı kimi, ne de pisi pis kimi tanıyar. Yani her şeyi kəlləməyə Allah qəbul edir. Deyersen yaxşı, onu pis. İşte pis deyersen onu yaxşı kimi qəbul edir. Nəfsi nəyi istəyərsə onu da sevər. Yani həmin o qəlb, yani o xəstə qəlb, nəfsi nəyi istəyərsə onu da dalınca gedir. Yani görürsən bugün ürəyi bunu istədi, getdi onu dalınca, sabah ürəyi nəyi istəsi getdi onu dalınca. Yani onun için bir meyar yoxdur. Konkret bir meyar yoxdur ki, o meyarla ölçsün bütün ağı və qaranı. Və bu hədisdə Müslim rivayet edib. Və gördüyünüz kimi Peyğəmbər sallallahu əleyhi və səlləm bu iki hədisdə bizə qəlbin necə təsirləndiyini bizə çatdırmaq istəyir ki, insanın qəlbi o qədər həssasdır. İnsanın qəlbi o qədər həssasdır. Ona görə məsələn görürsən insan götürək 50 yaşında bir insanı, bir də götürək 20 yaşında bir insanı. Görürsən 20 yaşında bir insanla dil tapmaq, onun nəsə eləmək və ya onu aldatmaq, yoldan çıxartmaq və onu xeyrə çəkmək, xeyrə cəlb daha rahatdır. Nəinki 50-60 yaşında bir insanı. Niyə görə? Çünki 50-60 yaşında insan o qədər belə deyək ki, ya xeyrə doğru qəlbini islah edib ki, ya da pis yöne qəlbini islah edib, ona elə ya o tərəfə ya bu tərəfə qapanıb. Yəni artıq bir şey qəlbə bir şey kilitlənib. Ona onu təsir eləmək çətindir. Çünki qəlb həssasdır deyə o elə bir şey təsirlənir. Ona elə məsələn yaşlı bir insana nəyisə çatdırmaq, istəyir yaxşı şey olsun, istəyir pis şey olsun. Nəyisə çatdırma, nəyisə alışdırma çətindir. Nəinki cavan insana. Çünki cavan insanın qəlbi hələ o cür kilitlənməyib. Yəni kilitlənməyib xeyirlə də ola bilər, ya pislə də ola bilər. Yəni əgər bir insanın qəlbi xeyirlə dolarsa, bu Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi o daş kimi, ağ daş kimi. Ağ və hamar. Peyğəmbər sallallahu əleyhi və səlləm niyə görür hamar? Çünki hamar şeyin üstündə heç nə qalmaz. Yəni ilişib qalmaz. İslah olunan qəlb o cürdür. Yəni qapalı olar, amma gözəl şəkildə qapalı olar. Yəni qorunmuş olar. Amma xəstə qəlb isə onun əksində anlaşılır. Elə buna görə biz baxanda görürük ki, həqiqətən də qəlbə önəm vermək, qəlb əməllərinə önəm vermək, əza ilə edilən əməllərdən önəm verməkdən daha əhəmiyyətlidir. Yəni əzalara fikir verməkdənsə insan birinci qəlbinə fikir verməlidir. Qəlbini islah etməlidir. Niyə görə? Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, Allah sizin simanıza və mal dövlətinizə baxmaz. Yəni baxmaz siz necə geyinmisiniz, necə keçinmisiniz, necə gözəlsiniz və ya uzunsuz, balacasınız, güclüsünüz, zəifsiniz, buna baxmaz. Allah təala sizin nə də mal dövlətinizə baxmaz. Sizin qəlbinizə və əməllərinizə baxar. Yəni birinci Peyğəmbər sallallahu əleyhi və səlləm qəlbinizə baxar. Yəni qəlb insanın nəbi ki, ölçə meyarı olmalıdır ki, bu o qədər əhəmiyyətli bir məsələ deyil. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ki, Allah təala sizin qəlbinizə və əməllərinizə baxar. Müslim rivayet etmişdir. Qəlb niyə görə əhəmiyyətlidir? Çünki qəlb həm elm, həm düşüncə, həm də dərrakə mənbəyidir. Yəni insan qərarını qəlbi ilə verir. Qəlbi ilə fikirləşir, qəlbi ilə düşünür və elə bir ki, qəlbi ona elə bir ki, dərrakə verir, ağıl verir, düşüncə verir. Qərar qəbul eləməyə hə və ya yox deyir. Düzdür, bugünkü elmdə deyir ki, beyin bu funksiyaları yerinə yetirir. Lakin o bütün proseslər beyindən keçir. Amma onun nöqtəsi qoyulur qəlbdə. Yəni, qəlb qəti olaraq qərar verir. Necə ki, insan bir şey olanda, nəsə bir hadisə başlarında və ya nəsə sevinəndə, görürsən ki, ürəyi sevinir. İnsan hiss edir ki, onun ürəyi sevinir, qəlbi sevinir, könlü sevinir. Demək ki, bütün bunlar hamısı qəlbdən keçdiyinə görə bütün bunlara görə Peyğəmbər sizə buyurur ki, qəlbinizə önəm verin. Yəni ki, o qəlbinizə olan qəlbinizi islah edin. Çünki Allah Subhanahu taala da Allah Subhanahu insanları imana görə fərqləndirib. İmana görə fərqləndirib. Yəni əgər iman varsa, o iman qəlbdə qərar tutubsa, yer tutubsa, buna ixlas deyilir. İxlasla edilən, yəni səmimi şəkildə edilən iman deyilir. Əgər bu iman səmimi deyilsə, bu artıq nədir? Bu münafiqlikdir, ikiyüzlülükdir və Allah təala da bunu heç vaxt bəyənməz və öz sahibinə onu geri qaytarır və ona qiyamət günündə ən şiddətli əzab verir. Niyə görə? Çünki onun imanı qəlbdən deyil. Onun imanı səthdən deyil yalnız. Yəni qəlbində heç bir şey yoxdur, lakin zahirdə
iman gətirdiyini izhar edir. Həsən Əlbəsri rahmetullah tabinlərdən idi və zahidlərdən idi həmsə eyni zamanda. Həmin o alim Həsən Əlbəsri rahmetullah deyir ki, Allah'a and olsun Əbu Bəkr radiyallahu anhu namazı və orucu ilə onlardan, yəni insanlardan üstün olmamışdır. Yəni, vaxtındakı sahabələrdən Əbəşirin üstünlüyü namazında, orucunda deyildi. Elə sahabələr var idi ki, o sahabələr Əbəşirin çox namaz qılırdılar, Əbəşirin çox oruç tuturdular. Yəni, üstünlüyü onda deyildi, namaz qılıb oruç tutmaqda, yəni çoxluğunda. Üstünlük onun qəlbində qərar tutan imana görə idi. Yəni, Əbəşirin qəlbində qərar tutan o imanın güclülüyü Əbəşirin üstünlüyü vermişdi başqa sahabələrdən. Bunun da təsdiqi Peyğəmbər s.ə.v. o İsra və Mərac haqqında Peyğəmbər s.ə.v. xəbər verəndə Əbəşir r.ə. nə dedi? Dedi, əgər Məhəmməd Peyğəmbər s.ə.v. bunu deyibsə, düz deyib. Yəni, dərhal təsdiq elədi. Niyə görə? Çünki onun qəlbində çökəklər yox idi. Qəlbində də ki, Peyğəmbər s.ə.v. dedi, o ağdaş kimi, hamardaş kimi idi. Onlar o dərhal anında Peyğəmbər s.ə.v. İsra və Mərac hadisəsini təsdiq elədi. Ona görə Peyğəmbər s.ə.v. onu siddiq olaraq vəsf elədi. Siddiq. Yəni, Həsən Əlbəsri deyir ki, onun o səbəb nə idi? Çünki onun qəlbində qərar tutan o yəqin iman idi. Və qəlb əməllərinin əzalardan üstün olması haqqında bir çox əsaslar var. Məsələn, demək olar ki, nəyə görə qəlb əməlləri əzalardan üstündür? Məsələn, əgər qəlbin əməli səhv olarsa, qəlbin əməli səhv olarsa, əzaların əməli heç olar. Yəni, əgər bir insan namaz qılarsa, namazı ixlassız qılarsa, ixlas olmazsa, o namazı batıl olacaq. Niyə görə? Çünki namazında ixlas yox idi, riyakarlıq var idi. Demək ki, namazın qəbul olub-olmamağı nədən asılıdır? Qəlbin, o, əməlinin düzgün olmasından asılıdır. Həmçinin qəlbin məqsədi olmadan deyilən və edilən əməllər məqbul sayılmır. Yəni, əgər bir insan niyyətsiz bir əməl edirsə, ibadət edirsə, onun ibadəti qəbul deyil. Yəni, kimsə oruç tutmaq istəyir, orucu niyyət eləməyib. Elə səhərdən açıq qədər ac qalıb. Onun bu əməli qəbul saymır. Niyə görə? Çünki niyyət eləməyib. Yəni, niyyət şəriətin qoyduğu şərtlərdən biridir və bu da qəlb əməllərindəndir. Qəlb əməlləri cənnətin yüksək mərtəbələrini qazanmaq üçün səbəbdir. Misal olaraq zahidlik. Yəni, zahidlik deyəndə pinti geyinmək, çinməmək və s. bu kimi məfhumlar anlaşılmır. Zahidlik deyəndə insanın dünyaya həris olmamağı, yəni dünya üçün canından, qanından keçmək nəzər, yəni, o cür olmamalıdır. Yəni, insanın dünyadan ona gələn miqdarında onu qəbul eləməkdir. Və ya ehtiyacı olan miqdarda dünyadan mənfəətini götürməkdir ki, öz həyatını, ailəsini davam etdirə bilsin. Amma hərisli isəni deyir, bunun əksidir. Yəni, zahidlik deyəndə bu anlaşılır. Yəni, zahidlik də qəlbin əməllərindəndir. Yəni, o insan ki, qəlbində zahid olar, o həyatında da zahid olar. O insan ki, qəlbində mal dövlətə həris olar, görməmiş olar, acgöz olarsa, o insan həyatında da o cür olacaq. Yəni, nə qədər qazansa, nə qədər mənfəət əldə etsə, həmişə tir-tir əsər ki, sabah nə yiyəcəm və bir aydan sonra mən nətər olacaq, birdən pulum qutaracaq, mən nə gün üçəcəm və s. Bunların nə hamısı? Bunların hamısı qəlbdə olan boşluqlardandır və insan çalışmaq ki, o boşluqları neylesin, o boşluqları müalicə eləsin. Çünki o qəlbin xəstəliklərindəndir. Həmçinin qəlb əməllərinin təəssüratı daha çox olur. Yəni, qəlb əməllərinin təəssüratı insana, yəni müsbət təsiri, hansı ki, insan o etdiyindən sonra fikirləşir. Məsələn, insan namaz qılır, namaz qılandan sonra fikirləşir ki, məsələn, mən namaz qıldım və namazdan nə cür fayda götürdüm və necə mənə təsir elədi. O təəssüratlar ki, var, qəlb əməllərində o təəssüratlar daha çox olur. Yəni, əgər bir insan, məsələn, Allaha güclü təvəkkül edərsə, Allaha güclü təvəkkül edəndən sonra o görər ki, həqiqətən də bu təvəkkülün ona daha çox təsiri var. Yəni, onun təəssüratları daha çox olur. Nəinki zahirə əməlləri. Məsələn, biri var, gəlir bir insan kimi sədəqə verir. Bir də var, bir insan böyük bir çətinliyə səbr edir.
həqiqi səbr edir. O insanın, o işinin təsiratlarını ölçəndə qəlbinlə bağlı olan əməllər daha çox insana xoş təsiratlar gətirir. Həmçinin qəlb əməlləri insanın əzalarını hərəkətə gətirir. Əgər bir insanın qəlbində bir şey yoxdursa, o əzalarını heç vaxt onu edə bilməyəcək. Bir dəfə, iki dəfə eləsə, o yenidən müvəqqəti olacaq. Daim olmağı üçün gələ o insanın nəyə? Qəlbindən gəlsin. Demək ki, əzaların əməlləri qəlbin əməllərindən asılıdır. Həmçinin insanın əzaları dayana bilər, işləməyə bilər. Lakin insanın qəlbi, insan nə qədər ki yaşayır, sağdır, onun qəlbi işləyir və qəlbi ilə bağlı olan əməllər də işləyir. Yəni, əgər məsələn, bir insan, deyək ki, məsələn, gündə 100 rükət namaz qılırdısa, indi qocalıb qıla bilmir, gücü çatmır. Amma qəlbi ilə etdiyi əməlləri o daim edə bilər. Ta son nəfəsinə qədər o qəlbi ilə bağlı əməlləri yerinə yetirə bilər. Və s. bu kimi qəlb əməllərin üstünlükləri çoxdur. Lakin inşallah ki, bu qədər yetərlidir qəlb əməllərinin əhəmiyyətli olması haqqında. İnsanın əzaları bir əməl eləmədən öncə müəyyən bir mərhələrdən keçir. Yəni, insan əgər namaz qılmaq istəyirsə, bu namaz qılmaq üçün müəyyən bir mərhələrdən keçir. Həmin o mərhələr birinci mücərrəd fikirdir. Yəni, birinci insan fikirləşir, düşünür əməli eləməyə. İkinci, qəlbdə özünə yer ayıran düşüncə. Yəni, birinci insan fikirləşir ki, mən namaz qılım. Sonra o əməli eləmək üçün qəlbində ona yer ayırmalıdır. Yəni, deməli ki, ürəyim istəyir. Yəni, artıq nədir? Artıq fikir gəldi, sonra o qəlbində onu yer ayırmalıdır ki, qəlbində o əməli yer eləsin. Üçüncü, öz-özünlə danışmaq. Yəni, insan öz-özünlə oturub fikirləşir, yatmamışdan öncə və ya nəsə bir sakit bir vaxtda fikirləşir ki, yəni, mən niyə görə namaz qılmayayım, nə üçün Allaha səcdə eləməyim və s. Artıq nə eləyir? Başlayır öz-özünlə danışmaq. Bunlar hamısı mərhələrdir. İnsan da bir ki, gəlib o mərhələri keçməlidir və hər bir insan mərhələ keçir. Dördüncü, əməli etməyə qərar vermək. Yəni, insan dördüncü mərhələdə artıq əməli etməyə qərar verir. Yəni, qərarı gəlir ki, və salam, dünən fikirləşirdi, düşünürdü, qəlbində yer ayırdı, fikirləşdi, artıq nəyir? Əməli etməyə qərar verir. Beşinci isə əzimkarlıqdır. Yəni, bu mərhələri biz baxsaq, görək ki, bunların hamısı qəlbdən keçir. Yəni, əgər bunlardan keçməsə insan, onun əməli hasıl olmur. Yəni, bütün əməllər də belədir. Yəni, namaz İslamın tacıdır. Amma İslamın tacı, yəni o namaz, ən şərəfli əməl, görürsən ki, özü qəlbdən asılıdır. İnsanın qəlbindən asılıdır. Yəni, namazın qılınması insanın qəlbindən keçir. Demək ki, insan nə eləməlidir? İnsan öz qəlbinə daha çox önəm, əhəmiyyət verməlidir. Ona görə Peyğəmbər s.ə.v. Bu hədisini inşallah qeyd edək. Yəni, insanın qəlbinin önəmli olub-olmamağı çox əhəmiyyətlidir. Yəni, insanın əzaları etdiyi hərəkətləri qəlbindən asılıdır. Məsələn, Peyğəmbər s.ə.v. hədisinin birində buyurur ki, iki müsəlman qılınclarını çəkib üzrə gələrlərsə, öldürən də ölən də cəhənnəmdədir. Yəni, əgər iki müsəlman döyüşərlərsə, qılınclarını çəkiblər, döyüşürlərsə, Peyğəmbər ki, öldürən də ölən də cəhənnəmdədir. Orada olanlar soruşurlar sahabilər ki, yarasa, bəs öldürən aydındır ki, öldürdü. Bəs ölənin nə günahı var? Peyğəmbər sana buyurur ki, o da öz yoldaşını öldürmək istəyirdi. Yəni, onun da məqsədi var idi öldürsün. Çünki o da qılıncını çəkmişdi, o da çəkmişdi. Demək ki, nədir? Onu öldürə bilmədi, düzdür. Öldürə bilmədi. Yəni, əməllə günah eləmədi. Ancaq nə idi? Qəlbində olan istək ki, var idi, məqsəd ki, var idi, o məqsəddən irəli gəlirdi ki, qılıncını çəkmiş ki, o da onunla döyüşsün. Və ona görə insanın etdiyi əməllər onun qəlbindən asılıdır. Əgər bir insan qəlbini islah etməyə çalışırsa, o mütləq onun əməllərində səmərəsini görəcək. Və əməllər də onun aynasıdır. Yəni, necə bir insan saçını darayanda və üzündə bir eyb axtaranda aynaya baxırsa, güzgüyə baxırsa, əməlləri də onun aynasıdır. Yəni, baxsın əməllərinə
baxsın əməllərinə qiymət qoysun. Yazsın bir vərəqə, qabağına işarələr qoysun. X işarəsi qoysun və ya quş qoysun. Yaxşılara quş qoysun, pisləri X qoysun və başlasın onları bir-bir müalicə eləməyə. Başlasın bir əməldən. Əgər yəqinliyi azdırsa, çalışsın o yəqinliyini islah eləməyə. Əgər səbirsizdirsə, çalışsın səbirini islah eləməyə. Əgər yalan varsa dilində və yalandan zarafat edirsə və s. çalışsın onu müalicə eləməyə. Yəni, bir işin üzərinə düşüb onu müalicə etsin, sonra keçsin o biri bir işin üzərinə. Əgər bacarırsa bir neçəsini birinə müalicə eləməyə daha yaxşı. Amma insan mütləq qəlbini islah eləməlidir. Çünki insan qəlbini islah eləməsə, onun əməlləri sonra düzəlməyəcək. Ona görə bugünkü gündə biz çox şikayət olur. Məsələn ki, qardaşlar arasında şikayət edir. Məsələn, filan qardaş belə oldu, filan kəs belə oldu. Filan mən nəsə bir iş gördüm, belə oldu, önəmli oldu. Əvvəl hər şey yaxşı, sonra başladı nəsə bir şey. Çünki şeytan, əgər bir iki nəfər dost olarsa və yaxın olarsa və mehriban olarsa, şeytan onları ayırmağa çalışır və boş yerlər axtarır. Və insanın da ən çox boşluq yaratdığı yer nədir? Onun qəlbidir. Çünki bugünkü gündə, bir az dediyim kimi, hamı zahirə fikir verir deyə insanlar qəlbi elə bir ki, önəmsəmirlər. Qəlbə əhəmiyyət vermirlər. Onda şeytan da çox rahatlıqla oradan özünə yol tapır. Artıq gəlir onun qəlbində başı şübhələr yaymağa, başqa-başqa fikirlər gətirməyə və s. və s. Onun nəticəsində də onların həmin o dostluğun ünsiyyəti çorlanır, zay olur. Ona görə Allahdan diləyir ki, Allah subhanahu taala bizim qəlbimizi islah edəsin və qəlbi islah olan bəndələrinin sırasına bizi qatsın. Allah subhanahu taala bizi qəlbimizin islah olunması nəticəsində onun mərhəmətinə, rəhmətinə qovuşan bəndələrindən etsin. Subhanahu taala rəhmətinə qovuşan قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك من